Sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. Stresdən saç tökülə bilər? Stres orqanizmin, belə deyək də, kənar qıcıqlara verdiyi cavab reaksiyasıdır. Müəyyən bir qaydada, bax, həmən o dediyimiz stres faktorları aradan qalxırsa insan sakitləşə bilir. Onlar daimi olursa insan təzdən müəyyən bir emosiya bildirəcək. Bu baxımdan bizim bir doktor olaraq həkimlərin işlətdiyi stres sözü orqanizmdə olan bir kortizol adlı stres hormonunun ifrazı ilə əlaqədardır. Bunu təyin eləməyin müəyyən bir qaydaları var. Bu baxımdan stres bir qism xəstəliklərin sanki təkan faktoru kimi qiymətləndirilir. Saç dökülməsi də bu təkan faktorlarından biridir. Stres zamanı saç dökülməsi mümkündür.